Son illər respublikada turizmin inkişafı, bölgələrdə həm yerli, həm də xarici turistlərin marağına səbəb olan məkanların turizm marşrutlarına daxil edilməsi, bu yerlərin daha yaxşı öyrənilməsi və təbliği baxımından böyük önəm daşıyır. Qubada bir neçə turizm marşrutlarının olması buranı gələn qonaqlar üçün daha maraqlı edir. Rayona gələn turistlər rayonun təbiəti, onun tarixi abidələri ilə yaxından tanış olmaqla bərabər rayon sakinlərinin adətləri, yaşam tərzlərinə də bələd olmaq imkanı qazanırlar. Bunu kənd turizmi ilə yanaşı Qubanın Tarix Diyarşünaslıq Muzeyini və eləcə də Quba Soyqırımı Memorial Kompleksini gəzən turistlər daha yaxından öyrənmiş olurlar. Quba Tarix Diyarşünaslıq Muzeyində Qubada müxtəlif dövrlərdə insanların yaşam tərzləri haqqında dolğun məlumatlar varsa, artıq Azərbaycanda ilk demokratik respublikanın qurulduğu bir zamanda Qubada və Şimal regionunda baş verən tarixi hadisələr, müxtəlif xalqların burada necə tolerant bir mühitdə yaşadıqlarının göstəricisi olan mühüm faktlar öz əksini tapıb. Elə buna görə də Qubaya gələn turistlər buradakı muzeyləri ziyarət etməklə bərabər Quba Soyqırımı Memorial Kompleksinə də gələrək, burada əsrlər boyunca erməni vandallarının Azərbaycanda yaşayan xalqların başına gətirdikləri faciələr haqqında dolğun məlumatlar alırlar. Quba Soyqırımı Memorial Kompleksindən Qubaya açılan əsrarəngiz mənzərə, buraya gələn ziyarətçilər üçün müasir standartlara uyğun şəraitin yaradılması, muzey kompleksində isə hər bir detalın insanı xəyalən ötən əsrə aparması onu turistlər arasında daha populyar edib. Muzeyə əsasən də yay aylarında hər gün çoxlu sayda əcnəbi və yerli turistlər gəlir. Burada müxtəlif dillərdə xidmət göstərən bələdçilər gələn qonaqlara hər bir eksponat, Qubanın və ümumilikdə Şimal regionunun tarixi haqqında ətraflı məlumat verirlər. Soyqırımı Memorial Kompleksinin direktoru Rəxşəndə Bayramova məlumat verib ki, cari il ərzində kompleksi 60 mindən çox həm yerli, həm də əcnəbi turistlər ziyarət edib. Bunlardan 14 mini xarici ölkə vətəndaşlarının payına düşür. Avropa ölkələrindən və şərqin bəzi cənub-şərqi Asiya ölkələrindən gələn turistlər, onlar əsasən 60-ı haqlamış pensiya yaşında olan insanlardır. Onlar üçün daha çox görürsən ki, faktları dəqiqliklə bilmək istəyirlər və maraqlanırlar və müəyyən məlumatları var Azərbaycan haqqında, görürsən ki, insanı sevindirir. Amma şərq ölkələrindən gələn insanlarda görürsən bir qədər məlumatsızlıq var. Bildirmək istəyirəm ki, hər gün gündəlik olaraq bura 200, 300, 400, yəni müxtəlif sayda insanlar, yerli və xarici turistlər gəlirlər və xüsusilə Qubanın gözəlliklərini bizə qeyd edirlər, bildirirlər və gedəndə də dolğun məlumata görə təşəkkürlərini bildirirlər və eyni zamanda biz də öz missiyamıza uyğun olaraq məlumatları veririk və öz təəssüf keçiliyimizi bildiririk və artıq Azərbaycandan gedən turist Azərbaycan həqiqətlərini öz həmkarlarına, öz ətrafına çatdırılmasında düşünürəm ki, böyük rol oynayır. Onun sözlərinə əsasən, bura müxtəlif ölkələrdən, müxtəlif yaş qruplarından turistlər gəlsə də, qərb ölkələrindən gələn turistlər buranın tarixi ilə daha yaxından maraqlanırlar və hər dəfə bura gələn qonaqlarda bir sual doğur. Niyə? Bu əsl faciədir. Qubaya gələn turistlər Soyqırım Memorial Kompleksini ziyarət edirlər və onların məkanla tanış olduqdan sonra, muzey ilə tanış olduqdan sonra, xüsusi abidəmiz var, abidə ilə tanış olduqdan sonra üzlərində bir müəyyən ifadələr olur və öz etirazlarını bildirirlər erməni vandalizminə və bildirirlər ki, yəni insanlar belə bir qəddarlığı necə edə bilərlər və hər birində eyni sualları görürük və bizim bələdçilər elmi şöbənin əməkdaşları məlumat verirlər, tarixi kökləri haqqında məlumat verirlər və erməni daşnaqların törətdikləri hadisələri çalışırlar ki, turistlərdə fikir formalaşsın. Onu da qeyd edək ki, Quba Soyqırımı Memorial Kompleksinə gələn qonaqları burada təcrübəli bələdçilər qarşılayaraq onları maraqlandıran bütün suallara ətraflı və dolğun cavablar verirlər.